Qarabağdakı erməni hərbçilər qarşıdakı müharibə haqqında danışırlar. Oxu24.com xəbər verir ki, Azərbaycanın işğal edilmiş ərazilərində Ermənistan tərəfindən yaradılan separatçı rejimin keçmiş müdafiə naziri Levon Nasakyan Qarabağ münaqişəsinin həlli yolu yeni müharibədir və bu gec-tez başlanacaq deyib. Ermənistanın Verek informasiya analitik portalı yazır ki, Viyanada görüş keçirilsə də münaqişənin nizama salınması dərin böhrandadır. Azərbaycan Dağlıq Qarabağı bütövlükdə qaytarmaq istəyir, Ermənistan isə Madrid prinsiplərini həyata keçirməyə hazırlaşmır. Bunun fonunda Azərbaycan fəal silahlanır. Proqnozlara görə müharibə Qarabağ və Naxçıvan cəbhəsində eyni vaxtda başlanacaq. Azərbaycan ordusu Ağdam üzərindən dəhliz açacaq və Xankəndini mühasirəyə alacaq. 2016-cı il aprel müharibəsində Azərbaycan ordusu Talışda mövqelərini gücləndirdi və bunun vasitəsilə Ağdərə Sərsəngsu anbarı həmçinin Ermənistan və Qarabağı bağlayan Ağdərə yoluna nəzarət ələ aldı. Aprel müharibəsi bu baxımdan yeni müharibədə Azərbaycanın önə keçməsini təmin etdi deyə saytın analitikləri düşünürlər.